Salam əziz dostlar, mən məcbur oldum əsəbimdən bunu paylaşmağa sizinə. Bəzi saytlar ayıbdır. Hətta Instagram sizdən utanır, pozur həmən o paylaşdığınız zirzibirləri. Ayıbdır pis-pis şeylər paylaşmaqla. Ümumi hissədə paylaşılır, mən görürəm. Uşaqlar görür, xalqımız görür. Abrı həyası olan insanlar görürlər, utanırlar. Bu kimə lazımdır? Bununla reyting qazanıb, pul qazanırsınız. O pula mən nə deyim? Söz tapa bilmirəm. Haram puldur, zəhər puldur. Ayıbdır, belə şeylər paylaşmayın. Harada cinayət var, harada əxlaqsızlıq var, harada heyvanlara zorakılıq var. Heyvanlara zorakılıq harada göstərmək olar ki, eləməyin. Amma yenə də şuur altı pis şeyləri siz təbliğ eləməklə onları bir də daha da çox, necə deyərlər, yayırsınız. Pis şeyləri paylaşmazlar. Bəs əsəblərimizlə oynadınız. Ayıbdır, ayıb şeyləri paylaşmayın. Söz deyim. Azərbaycan, Türkiyədə necədir, görürsünüz? Məncə Türkiyədə Facebook yoxdur da, yoxsa nə yoxdur? Türkiyədə hansısa şəbəkələr yoxdur. Baxın, bu video bugün yayıldı, sabah silindi. Bunlar necə gedəcəklər rayona, cəmaatın arasına çıxacaqlar? Bunlar neyinəyəcəklər? Biri götürür qızı çəkir, biri qızla yazışmasını göstərir. Oğlanlar qızla yazışmasını screen edib səhifəsində paylaşırlar. Bəzi oğlanlar da, nə bilim, biabırçılıqdır. Bilmirəm neyiniyim. Əl olunan izləti çağır. Silmişəm, hə, sildim səhifəmdən, istəmirəm. Mən bilis niyə paylaşdım. Mənə dedilər ki, bu video Vine kimi çəkilib zarafatdır. Çox böyük biabırçılıqlardır. Və bu son, demək olar ki, mən 3-4 dəqiqə bundan əvvəl bir paylaşmaya baxdım. Və mənə demək istəyirəm ki, bütün insanlar buna yox deməlidirlər, belə paylaşmalara. Yəni, o ər, qadın öz ərinə xəyanət edir və onun görüntüsünü ər yayır hər yerdə. Yəni, məni düzgün başa düşün. Mən hansısa bir qadını, necə deyərlər, haqq qazandırmıram. Ümumiyyətlə, nə ər, nə kişiyə, nə qadına haqq qazandırmıram. Sadəcə olaraq, belə paylaşmaların biabırçılıq bir səviyyəsində olmasını demək istəyirəm ki, bu bizim cəmiyyətə nə verir? Və bir çox saytlar da bunu paylaşırlar. Görə də mən çox dəhşətə gəlirəm ki, bütün bu hadisələr rayon yerlərində baş verir. Şəhərdə çox az-az rəst gəlir. Elə nə zirzibir çıxır, bu əyalətlərdə olan bizim vətəndaşlarımızın başına gəlir və bunu da bunlar belə heç bir çəkinmədən yayırlar. Ailənin abrını yaymaq olmaz da, bu şəkildə yaymaq olmaz. Mən özüm uzun müddət sosial verilişlərin aparıcısı olmuşam. Ailə məsələlərlə bağlı verilişlər hazırlamışam. Valla, belə baxıram, biz orada həmişə pisləmişik. Qaydanaya qarşı, anaya qarşı, evada qarşı, məsəl üçün, deyək ki, o təpkiləri, o təzdikləri, şiddəti həmişə pisləmişik. Hesab eləmişik ki, bu şəkildə verilişlər hazırlasaq, məsələn, anaya qarşı göstərilən o hürmətsizliyi, saygısızlığı pis bir hal kimi insanların diqqətindən çatırsa, bu yaxşı olar. Və mən sizə deyim ki,